Kardeş, bir de bu alimlerin müsbət verdiği, məsəl üçün, fətvalar var da. Bir insan onları götürüb gedə bilər, ancaq məsəl üçün onları, yəni o fətvaları seçir, axtarır. Neyse, özünə sərf eləyən. Özünə sərf eləyən, işinə görə, neynəsə görə. Götürür oradan o fətvaları seçir, gedir onu. Biz deyirik ki, belə etmək olmaz, düzgün deyil. Bu haramdır. Adam var belə, çox təəssüflər olsun. Bir məsələdə bir alimi sözünü götürür. Başqa məsələdə başqa alim. Başqa bir vəziyyətdə başqa bir alim axtarıb. Başqa bir vəziyyətdə başqa bir alimin sözündən gedir. Alimlərin asan, yüngül verdiyi fətvalar ki var, onlar tətəbbü edir, araşdırır, axtarır, hansı sərfili götürür onu. Bu olmaz, bu haramdır. Din eləyir özü üçün, məsələn, sonunda şəriyyət. Hədər, yəni rahat bir növ elə bir suğartalıyır da özünü alimin. Bunu deyən var, deyir, alim deyir. Məsələn, bir de mesela ad günü keçirmək istəyir. Baxım görüm harda ad günü kim deyib keçirmək. Problem olmur. Evdə yavaş özün yığışıb belə yüngül varı keçirsən problem yoxdur. Hə, sərf eləyir axı. Axtarır alim. Hə, tapdı. Alim bir insan da sərf edə bilər. Hə? Bizə əmr olub nə? Quran sünnə. Aydın da məsələn, saqqal qırxmaq işlə bağlı tartışanda hə indi əgər dolana bilmirsənsə, yaşaya bilmirsənsə, ruzi altındayım məsələn. Hə, ruzi darlığı varsa, güzaranın biraz pisdirsə, hə onda bilirəm ki, bir alim var, bir adam var, soruşsam o deyəcək ki, məsələ bu yerdədirsə, işdə evi yox biraz. Hə, getdi onun o fətvanın, o alimin o fətvasının dalınca. Yaxud məsələn bir biznesdir, bu daha çox olur biznes, ticarətdə. İndi bir işlər, alış-verişlər var ki, haramdır axı. Ticarətin növləri, ticarətdə bu məsələ daha çoxdur. Hansı ticarət halal, hansı ticarət haram. Ona görə mən hətta sizə deyim ki, indi müsəlmanların ən çox düşdüyü haram mövzusu ticarət mövzusudur. Yəni, məsələn, müqabildə qarşılığında 50 min, 60 minə söhbət gedir. Məsələn, 5 min, 6 min, 10 min aya puldan gedir söhbət, lakin biraz haram oxşuyur. Bu gedir, neynir? Halaldır deyən alimin sözünü axtarır, yüngül baxan və işini qurur, işləyir. Yəni, bunlar hamısı düzgün deyil. Ona görə bu məsələdə gərək qorxasan Allahdan. Allah subhanahu və teala sənin qəlbində olanı bilir. Sənə bu əmr olunmuyub. Alimlərin ruxsət olan sözlərini dalınca gedəsən. İmam İbn Abdülbar Rahiməhullah Cəmiül Bəyan kitabında İbrahim Ət-Teyminin sözünü zikr edir. İbrahim Ət-Teyminin. İbrahim Ət-Teymi deyir ki, hər kim alimlərin ruxsat verilən sözlərini dalınca gedərsə, axtarıb onların dalınca gedərsə, artıq bütün şər onda cəm olub deyir. Bütün şər onda cəm olub deyir. Yüngülləri axtarmaqdır yani. Bəli. Allahu Akbar. Ona görə İbn-i Mübarak, Rahimahullah, Abdullah İbn-i Mübarak buyurur ki, Mən tətəbbə'a ruxasal fuqaha təzəndəqa. Kim alimlərin fuqahanın ruxas sözlərini axtarıb dalınca düşüb izləyib gedərsə, zındıqlaşar. Zındıq olar, təzəndaqa. Məsələ ciddidir. Ruxsət bilirsiniz də nədir? Ruxsət. Məsələn, səfərdə sənə zöhürü 4-dür. 2 rükət qılmağa cazə verilib yoxsa yox? Asanlaşdırdı, yüngüləşmə, ruxsət verilib sənə. Dalınca əsr qılmaq olar yoxsa yox? Səfərdə. Olar. Yəni, ruxsət budur. Alimlərin də ruxaslarının, fətvalarının dalınca gedmək məsələ təhlükəlidir. Ona görə imam İbn Abdülbar, həmsin İbn Teymə Rahiməhullah və digər alimlər icman nəql ediblər ki, heç kimə icazəli, yəni bir alimin ruxaslarını, sözlərini götürüb dalınca gedmək xətadır deyir. Və hətta bəzən nə edirlər? Məsələn, bəzən bunu da şahid olmuşam. Yəni, bunu bildik də, bu məsələni, ruxsət məsələsini. Nəyə şahid olmuşam? Qardaşlar var, məsələn, bəzi əməl edir. Deyir, məsələ ixtilafdır. Məsələ ixtilafdır, Rəşad qardaşlar. Nə problem, ixtilaf olanda sən burayı deyəm, mən də burayı deyəm. Şəriyyəti ixtilafla rədd edir. Olmaz. İxtilafdır deyib özünü sığortalayır. Qardaşım, ixtilaf bir cür olmur, iki cür olmur. İxtilaf hansı ixtilafda sənə icazə verilib, nəsə götürmək, hansında olmaz haramdır, nə olsun ixtilafdır. Məsələn, biri gəlir, deyir ki, misal babından. Mən hakimə qarşı çıxıram. Hakim zalim deyil.
zalim hakimi karşı çıkmak olar, problem yoxdur. Mesela ixtilaflıdır deyib. Yani kimse deyib, artık deyib ixtilaf olub da, kimse deyilsin, bir növ ixtilaf oxşuyor. Zalimdirsa, haqqı vermirsə, haqqı, cəmatın haqqını yiyirsə, zülüm edirsə, çıxmaq olmaz. Məsələ ixtilaflıdır adını qoyur, öz nəfsi istəyini, havasına sərf edir deyə tabi olur. Biz deyirik ki, bəladır bu, haramdır bu, kardeşim, olmaz bu. Yox, məsələn, bir adam musiqi xəstəsidir, mahnı. Deyir ki, mahnı qulaq asmaq, indi bildim, sən eləmirsən. Məsələ ixtilaflıdır, kardeş, qulaq asmaq da olar. Deyənlər var, məsələn, İbn Həzm, İbəhədi. İxtilafdır. Ay, ixtilafdır deyib, belə şeylə eləmək olar. Allah subhanahu ve teala ne deyir? Ve mehtelaftum fi şeyin fe hukmuhu ilallah. İxtilaf etdiyiniz şeylərdə hökm yalnız Allah'ındır. Diğer ayədə fe in tenazatum fi şeyin ferudduhu ilallahi ve rasul. Bir şeydə tartışsanız onu qaytarın Allah ve Resuluna. İn kuntum tu'minuna billahi vel yevmil ahir. Əgər Allah'a ve ahiret gününə inanırsınızsa, inanırsan Allah'a, ahirətə. İxtilaf düşmədi aramızda. Qaytar kitab sünnəyə. Allah və Rəsuluna. Zəlikə xeyrun və əhsənu təvilə. Bu daha xeyirlidir. Deyir sizin üçün. Belə etsəniz. Ona görə İbn Teymiyyə rəhiməhullah və İmam İbn Teymiyyə Rəfül Mələm Ən Əyyimmətül Ələm kitabında İbn Abdülbar bir çox kitablarında icma nəql ediblər ki, şəriət əhkəmlarını ixtilaf deyib rədd etmək olmaz. İxtilaflı məsələlərdə əmr olunub ki, şəriətə tabi ola. Yəni ixtilaf deyib özü yəni bir növ sığortalamasan, nə istəsən, nə ixtilafdır? İndi bir çox məsələlərdə ixtilaf tapmaq olar. Sənə sərf eləyəndə ixtilafdır deyib alırsan, sərf eləməyəndə yox. Belə şeylər olmaz, yəni insan ciddi ol, məsuliyyətli olsun dində. Allahın dinidir bu. O oyun, bu şov deyil ki bu. Bu şov biznesatdır bu. Və burada itki, burada səhv, burada oddur yəni. Bu dindir, gərək ciddi olasan, gərək məhsuliyyətli olasan, gərək qorxasan Allahdan. Allah subhanahu ve teala səni nəyinə görə hesab edəcək, qəlbinə görə hesab edəcək səni. Qəlbində olanlar var, nə oyun çıxardırsan orada, belə deyək də. Yəni, nə edirsən orada, nəyə görə getdin bunu, sərf elədi, sərf eləmədi, haqqı gördün, o qəlbindəkinlə hesab edəcək. Qəlbi bilir də Allah. Allah qəlbi bilir deyə, sən qəlbinlə hesab edəcək. Aydın daxı. Ona görə Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, İnna Allaha la yanduru ila suvarikum, və la ila əcsədikum, və lakin yanduru mə fi qulubikum. Allah Teala sizin cəsədinizə, surətinizə baxmır, lakin qəlbinizə baxır. Baxmır nə deməkdir? Surətinizə baxmır ki, cəsədinizə. O da görür də Allah. Lakin qəlbinizə baxır. Yəni, o zahiri görkəmlə hesab eləməyəcək səni. Qiyamət günü gələndə Allah subhanahu ve teala sənə deməyəcək ki, niyə arıqsan? Niyə sən şikəssən? Niyə misal köksən? Niyə biraz uzunsan? Lakin, və ləkin yandırı məfi qulubikum. Lakin qəlbinizə baxır. Yəni, bura baxır, burdakını hesab edəcək səni. Və səndə də orada nə gizlənir? Allahdan başqa heç kim bilmir onu. Deməli, qəlbinə görə, orada saxladıqlarına görə Allahdan qor. Fətva alanda Allahdan qor. İş quranda Allahdan qor. İxtilafdır deyib, sərf eləyən fətvaları götürəndə Allahdan qor. Bilir Allah subhanahu ve teala içərini. Ona görə, məsələ ciddidir yəni. Bu yol verilən böyük xətalardandır. Allahu aləm.